Son dəqiqə, ikinci cəbhə yarandı. Ermənistanda müharibə başladı. Andranik Köçəryan, Ermənistan Parlamentinin Müdafiə və Təhlükəsizlik Komissiyasının rəhbəri vəzifəsində olsa, bu Ermənistan hərbi rəhbərliyi üçün bayraqdardan da təhlükəli olacaq. Axaras xəbər verir ki, bu barədə tanınmış Rusiyalı hərbi ekspert İqor Korotsenko Telegram kanalında qeyd edib. İkinci cəbhə yarandı. Qarabağdakı döyüş əməliyyatları başa çatdıqdan sonra Ermənistan Müdafiə Nazirliyi ilə Ermənistan Parlamentinin Müdafiə Komissiyasının sədri arasında müharibə başlandı.